Bundan sonra şəhid ailələrinin üzvləri, müharibə ilə əlaqədar xəsarət almış hərbi qulluqçular və əlilliyi olan şəxslər əksər xidmətlərlə bağlı yalnız bir ünvana, dost mərkəzlərinə müraciət edəcəklər. Bu barədə dünən Prezident İlham Əliyev sərəncam imzalayıb, söhbət hansı xidmətlərdən gedir? Buna prosesdə əlaqələndirici orqan olan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən aydınlıq gətirilib. Bundan sonra əlavə xərc və vaxt itkisi olmayacaq. Xidmətlər isə daha rahat və əl çatan olacaq. Şəhidlərin ailə üzvlərinin, müharibə ilə əlaqədar xəsarət almış hərbi qulluqçuların və əlillərin müraciətlərinə yalnız bir ünvanda, dost mərkəzlərində baxılacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin şöbə müdiri Fazil Talıbov sözü gedən şəxslərə bu mərkəzlərdə göstəriləcək xidmətlərdən danışıb. Əmək, məşğulluq, sosial müdafiə, tibbi sosial ekspertiza, reabilitasiya, müalicə, müayinə və həmin xidmətləri göstərən dövlət orqanlarının siyahısı da təsdiqlənib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Müdafiə Nazirliyi, Səhiyyə Nazirliyi, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti, Yerli İcra Hakimiyyəti Orqanları, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, Dövlət Sığorta Komissiya Şirkəti daxildir. Fazil Talıbov deyir ki, prosesdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi əlaqələndirici orqandır. Nazirlik yuxarıda adı çəkilən qurumların xidmətlərini əlaqələndirməklə yanaşı, müraciətlərin icra vəziyyəti ilə bağlı monitorinqlər də aparacaq. Məqsəd onlara göstərilən xidmətlərin keyfiyyətinin yüksəldilməsi, vətəndaş məmnunluğunun təmin olunması, dövlət orqanlarının fəaliyyətində səmərəlliyin, şəffaflığın artırılması, habelə xidmətlərin vahid məkandan təxirəsalınmaz və operativ icrasının təmin olunmasıdır. Adı çəkilən şəxslərə birbaşa yerində, səyyar formada, həmçinin 142 çağrı mərkəzi vasitəsilə xidmətlər göstəriləcək. Qeyd edək ki, hazırda cəmi 3 dost mərkəzi fəaliyyət göstərir. Fazil Talıbov bildirdi ki, əgər müraciət sayı çox olarsa, sözü gedən şəxslər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu və ya Dövlət Məşğulluq Agentliyinin yerli bölmələrinə də müraciət edə biləcəklər. Ülkər Qasımqızı, Xəzər Xəbər.